لا يخفى أن تغيير سعر صرف الدولار الذي يعتمد عليه الدينار كأساس في تعاملاته الدولية والمحلية قد أثر تأثيرا مباشرا على حياة المواطنين، ويشهد الآن الأسواق المحلية انخفاض في سعر صرف الدولار. وبما أنه لم يتوازن سعر الصرف مع السعر الرسمي لحد الآن الذي حدده البنك المركزي، فلا شك أنه يؤثر تأثيرا إيجابا على أسعار المواد الغذائية والطبية والأسعار المعروضة في السوق، ويزيد من حركة تجارية سواء محلية أو دوليا، ويخفض من مستوى التضخم الذي يشهد منه البلاد. Bu kez bazarın nəzədə hərəkəsi əyyə gedibdi. Bu doların əlməği biraz yəni əndi bizdə kağıt 44-də 42-yə eşitdiyimizə görə. Hərəkə idi işte bu mövsümlər gələr. İndi ələm çox ələməni uşaqlardır, availdir. Bax çox hani bayağı qab almağa, çərəzətdir, yemək içməkdir. Çünki bayrama bir 200 günümüz qalıb bayramçı, Ramazan ögcə bazarlıq ayrı idi. İndi bazarlıq bazarda ayrı şəkil olur. İndi çox sərf olduğu ayaqqabıdır, asbabdır. Selamünüzü aşağıdayız. Sağ olun. Sərlər də idi, düzgündü. Doların da düşməyi bizim için çok fark etti. Yani çok güzel bir alışveriş var. Bizim pazarda bütün fakirler, zenginler hapse eşyalarlar. Yani hamdolsun mahrem insanlar kalmadı. Hamdolsun fakirler de hamdolsun gözlerini açlar. Zenginler her çeşit, dükkandarlar her çeşit parasını verir. Malını ucuz edip de biri bizi hapse şeyi ucuz etmişik. Bütün pazar ucuz edip hatta alem alsın. Yani hamdolsun pazar ben görürüm bütün Ramazanlara göre bu Ramazan çok güzel. İndi bizim başladı bu hafta kamil yemek bikar. Her çeşit gıdaiyet aldı, baharat aldı, bütün çerezet aldı, lokumalı, çikolat aldı, bütün şeyleri aldı. Hatta bayram münasebetiyle. Çünkü özü bilsen bizim her şey kadim üzerine gittiğine bayram yemeği de, bayram içmeği de her çeşit hazırlığını görür. Biraz neydi varaka yani endığına biraz pazarda hareket oldu ama bundan evvel valla nezediyeler çibin kavurdık. Böyle yani söyle alemde hulksuzuydu, ne para var ne pulu var. Ya hamdolsun bir şey zeyiydi bu. نحكي هسه على سوق هاي الحركه حركه عيد. التجار ما قاعد ينزلون الاسعار نفسها وبالنسبه للحركه الحركه مال العيد يعني الا يخلص العيد ذاك الوقت تبين الاسعار وتبين الحركه انه اكو نزول وما اكو نزول للدولار.